Azərbaycanın devletinin bayrağı olsun. Her bir evde ve her bir aile gerek Azərbaycan bayrağına itaat etsin. Bu bir parça qumaş öz üzərinə nə qədər böyük bir missiyanı götürür. Harda olduğumuzdan asılı olmayaraq, istər ən mötəbər idman yarışlarında, istər beynəlxalq toplantılarda, istərsə də ali kürsülərdə bayraq bizim kimliyimizi, məqsəd və məramımızı, istək və arzularımızı ifadə edərək vətəndaşı olduğumuz ölkəni tərənnüm edir. Dövlətin istiqlal ideologiyasının prinsiplərini özündə birləşdirir. Öz fəlsəfi mənası və müqəddəs əmalı ilə qarşısında diz çöküb and içməyə sövq edir. Tarixə məlum olan ilk qumaş bayraq hələ eramızdan bir neçə min il əvvəl qədim Çində qaldırılıb. Böyük bir sülalənin əsasını qoyan imperator qoşunun önündə onun saraya gəlişini xəbər verən ağ bayrağın aparılması əmrini verib. Beləcə, tarixdə müasir bayraqların ilk oxşarları qaldırılıb. Avropada isə ilk bayraq qədim Romada istifadə olunub. Sonralar tədricən hər bir dövlətin öz bayrağı yaranıb. Bayraqlar müxtəlif rənglər və simvollar vasitəsilə dövlətləri, əyalətləri, şəhərləri, silahlı qüvvələri, hava və dəniz yollarını, regional birlikləri və beynəlxalq təşkilatları fərqləndirir. Bayraq özündə dərin məna daşıyır və başqalarını da bununla hesablaşmağa məcbur edir. Azərbaycan ərazisində mövcud olan hər bir qədim dövlətin də öz bayraqları dalğalanıb. Düşmən üzərinə hücum zamanı bu bayraqlar ordunun önündə dalğalanaraq yeganə amal uğrunda vuruşmağa səsləyib. Müstəqil Azərbaycan Respublikasının dövlət atributlarından biri olan üç rəngli bayrağımız ilk dəfə 9 noyabr 1918-ci ildə Azərbaycan Xalq Cümhuriyyəti Nazirlər Şurası tərəfindən təsdiq edilib. Bayrağın üzərindəki mavi rəng Türk milli mədəniyyətini, qırmızı rəng azad düşüncəni və müstəqilliyi, yaşıl rəng isə İslam sivilizasiyasını özündə əks etdirirdi. Aypara və 8 güşəli ulduz da eyni zamanda türkçülük simvolu kimi qəbul olundu. Müstəqil Azərbaycanın dövlət bayrağındakı üç rəngin ifadə etdiyi və 20-ci əsrin əvvəllərindəki milli istiqlal ideologiyamızın üç təməl prinsipini təşkil edən türkçülük, müasirlik və İslamçılıq düsturunun müəllifi görkəmli Azərbaycan mütəfəkkiri Əli bəy Hüseynzadə idi. 1920-ci ildə Azərbaycan Xalq Cümhuriyyətinin süqutundan sonra üçrəngli bayrağımız Sovet bayrağı ilə əvəz olundu. 71 il edilən təzyiqlərə baxmayaraq, üçrəngli bayrağımız tarixin yaddaşından silinmədi. Azərbaycan Xalq Cümhuriyyətinin varisi olan üçrəngli bayrağımız 1988-ci ildə ilk dəfə olaraq ümumxalq hərəkatında meydanlara gətirildi. 1990-cı il noyabrın 17-sində Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Heydər Əliyevin təşəbbüsü və rəhbərliyi ilə keçirilən sessiyada Naxçıvan Muxtar Respublikasının dövlət bayrağı olaraq təsdiq edildi. 1991-ci il fevralın 5-də Azərbaycan Respublikasının Ali Soveti Azərbaycan Respublikasının dövlət bayrağı haqqında qanun qəbul etdi və üçrəngli bayrağımızı dövlət bayrağı elan etdi. Sonrakı illərdə də dahi şəxsiyyət, ümummilli lider Heydər Əliyev üçrəngli bayrağımızı dövlətçiliyimizin və müstəqilliyimizin rəmzi adlandıraraq bayrağımızın daim ali kürsülərdə dalğalanması üçün əlindən gələni əsirgəmədi. 2004-cü il iyunun 8-də Azərbaycan Respublikası dövlət bayrağının istifadə qaydaları haqqında Azərbaycan Respublikasının qanunu ilə bu sahədə qanunvericilik bazası təkmilləşdirildi. Bu qanuna istinadən bayrağa hörmət göstərilməsi ilə bağlı vəzifələr bayrağın qaldırılmalı və yerləşdirilməli olduğu yerlər müəyyənləşdirildi. Bugün müstəqil Azərbaycanın üçrəngli bayrağı malik olduğu səlahiyyətləri ilə ölkəyə təşrif buyuran bütün rəsmiləri fərəhlə qarşılayıb yola salır.
Azərbaycan silahlı qüvvələrində bayrağın malik olduğu özelliklər və daşıdığı funksiyalar bir az da artır. Silahlı qüvvələrin hər bir qoşun növlərinin təyinatına uyğun olaraq öz bayrağı və döyüş bayrağı mövcuddur. Üzərində qızılı saplarla Azərbaycan uğrunda yazılmış Azərbaycan Respublikası silahlı qüvvələrinin döyüş bayrağı əskəri şərəf, şücayət və şöhrət rəmzi kimi hər bir hərbi qulluqçuya vətəninə sədaqətlə xidmət etmək, öz qanını və canını belə əsirgəmədən onu mərdlik və bacarıqla müdafiə etmək, doğma torpağın hər bir qarşını düşməndən qorumaq borcunu xatırladır. Döyüş bayrağı hərbi hissənin komandirinə təqdim olunur və ciddi şəkildə qorunur. Döyüş bayrağı itdiyi təqdirdə günahı olan cəzalandırılır və həmin hissə ləğv olunur. Bu isə dövlət atributu olan bayrağın nə qədər ali bir məqsədə xidmət etdiyini bir daha sübut edir. Önəmli günlərdə və mötəbər tədbirlərdə silahlı qüvvələrin bayraqları xüsusi qayda qanunlara uyğun olaraq qaldırılır və müəyyən bir məna daşıyır. Azərbaycan Respublikasının dövlət bayrağı Azərbaycan Respublikasının silahlı qüvvələrinin və başqa silahlı birləşmələrinin hərbi hissə və hərbi gəmilərində, Azərbaycan Respublikasının bayram günlərində, hərbi andiçmə mərasimlərində, hərbi hissələrə və ya hərbi gəmilər xarici dövlətlərin ərazilərində, ərazi sularında olduqda qaldırılır. Azərbaycan Respublikasının dövlət bayrağı, Azərbaycan Respublikası silahlı qüvvələrinin və başqa silahlı birləşmələrinin hərbi hissələrində, onların qərargahlarının binalarında, hərbi gəmilərdə isə hərbi dəniz qüvvələrinin gəmi nizamnamələrinə uyğun olaraq qaldırılır. Xarici dövlətin bayrağı altında üzən gəmi Azərbaycan Respublikasının daxili sularında üzərkən və ya Azərbaycan Respublikasının limanında dayanarkən öz bayrağı ilə yanaşı beynəlxalq dəniz adətlərinə uyğun olaraq Azərbaycan Respublikasının dövlət bayrağını da qaldırmalıdır. Ölkə prezidenti, silahlı qüvvələrin ali baş komandanı Cənab İlham Əliyev üç rəngli bayrağımıza dəyər verərək 2009-cu ilin noyabr ayında Dövlət Bayrağı Günü ilə bağlı qərar verdi. Bu qərara əsasən 9 noyabr Azərbaycanda Dövlət Bayrağı Günü elan edildi. Bununla yanaşı, Bakıda Dövlət Bayrağı Meydanının yaradılması barədə sərəncam imzalandı. Dövlət bayrağı meydanının təməli 2007-ci il dekabrın 30-unda Bakının Yeni Dənizkənarı Parkının Bayıl qəsəbəsinə düşən hissəsində Prezident İlham Əliyevin iştirakı ilə qoyuldu. Ümumi ərazisi 60 hektar, yuxarı hissəsinin sahəsi 31 min kvadrat metr olan meydanda bütün infrastruktur yaradılıb. 20 min kvadrat metr ərazisi olan meydanda ucaldılmış dayağın hündürlüyü 162 metr, bünövrəsinin diametri 3,2, bünövrəsinin üst hissəsinin diametri isə 1,9 metrdir. Qurğunun ümumi kütləsi 220 tondur. Bayrağın eni 35 metr, uzunluğu 70 metr, ümumi sahəsi 2450 kvadrat metr, kütləsi isə təqribən 350 kiloqramdır. Guinness Dünya Rekordları Təşkilatı 2010-cu il mayın 29-unda Azərbaycan Dövlət Bayrağı Dirəyinin dünyada ən hündür bayraq dirəyi olduğunu təsdiq edib. Meydanda qurulmuş Azərbaycan Respublikasının gerbi, dövlət himninin mətni və Azərbaycanın xəritəsi qızıl suyuna salınmış bürüncdən hazırlanıb. Meydanda Dövlət Bayrağı Muzeyi də yaradılıb. Muzeyin açılışı 9 noyabr 2010-cu ildə Dövlət Bayrağı günündə olub. 8 güşəli ulduz formasında yaradılan muzey Dövlət Bayrağı Meydanının bayraq dirəyinin pedestalının altında yerləşir. Azərbaycanlı memar və dizaynerlərin layihələri əsasında qurulan və tərtibatında müasir dizayn texnologiyalarından istifadə olunan muzeydə müxtəlif dövrlərdə Azərbaycan ərazisində mövcud olmuş dövlətlərin, xanlıqların və o cümlədən İrəvan xanlığının bərpa olunmuş bayraqları nümayiş olunur. Sərgi stendlərində Heydər Əliyevin və İlham Əliyevin prezident seçildikdən sonra andiçmə mərasimində öpdükləri dövlət bayraqları, silahlı qüvvələrin ali baş komandanının bayrağı, silahlı qüvvələrin qoşun növlərinin döyüş bayraqları və mərasim geyimləri nümayiş olunur.
Dövlət Bayrağı Muzeyində 1918-ci, 1920-ci illərdə Azərbaycan Xalq Cumhuriyyətinin Türkiyədəki səfirliyinin binası üzərində dalğalanmış bayraq da qorunub saxlanılır. Bugün silahlı qüvvələrdə xidmət edən hər bir hərbi qulluqçumuz vətən uğrunda, bayraq uğrunda canını belə əsirgəmir. Hal-hazırda düşmən tapdağından azad edilən Lələ Təpədə, Bayraq Təpədə şanlı üç rəngli bayrağımız qürurla dalğalanır. Vətən uğrunda şəhid olan hər bir hərbiçimiz üç rəngli bayrağa bükülərək torpağa tapşırılır. Bugün xidmət edən hər bir hərbiçidən tutmuş sıravi vətəndaşa qədər hamını yalnız bir arzu birləşdirir. Ali Baş Komandan Prezident İlham Əliyevin əmri ilə qüdrətli ordumuz torpaqlarımızı işğaldan azad etsin və müqəddəs üç rəngli zəfər bayrağımız qələbə rəmzi kimi fərəhlə səmalarımızda, düşmən tapdağı altında olan torpaqlarımızda dalğalansın. Şanlı Azərbaycan bayrağımız gələcək nəsillərə örnək ola bilən bir salnaməyə çevrilsin.